Ruhani qardaş, necəsən? Paşikdi, dabanlizatel. Əşi, nə bilmi, belə də. Müharibə vaxtı zad niyə atmayıb, axıra kimi bizə kömək eləsəydin, keyfin ələ olardı. Əlimdən gələni elədim. Sənə görə özümü təhlükəyə atmalıydım. Ən azından biz qardaşıq, kökümüz bir yerdən gəlir. Fars erməni qardaşdır. Heç olmasa biraz pul göndərərdin. Əşi, hər yerdən sanksiya var, pulla gəzir məndə. Nə oldu bəs qardaşlığımız? Ay cindir, İranda sizinkilərə soyqırım abidəsi qoyanda yaxşı idik bəs. İndi sifət eləyirsən? Başına fırlanım, kömək eləyirsən axıra kimi elə də. Yox, eləyə bilmərəm, başının çarəsinə bax. Eləmirsən ki? Yox, dedin. Bax, şeir deyərəm, ha, sənin üçün. Əkşi, şeir zad lazım deyil, kömək eləyə bilmərəm. Kömək eləmirsən ki? Yox, dedim, yox. Arazı ayırdılar, qum ilə doyurdular.